Farinton profilaktik gel nədir və hansı hallarda istifadə olunur? Tərkibi aşağıdakılardan ibarətdir. Təmizlənmiş dəniz suyunun izotonik məhlulu, kolloid gümüş, yəni aktiv gümüş iyonları, xlorheksidin biqlukanat, kalendula ekstraktı, mentol, şalfey ekstraktı, efkaliptin efir yağı, karbomer, hidrogenləşdirilmiş gene gerçək yağı və gliserindən ibarətdir. Əsas fiziki kimyəvi xüsusiyyətlərinə gəldikdə, açıq sarı rəngdən tünd sarı rəngə qədər dəyişkən, əlavə qarışıqları olmayan, eyni cinsli jeləyə bənzər kütlədir. Preparatın gel forması ağız boşluğunun silikli qırşasında təsir edici maddələrin aktiv konsentrasiyada uzun müddətli saxlanılmasını təmin edir. Təsir edici komponentlərinin xüsusiyyətləri aşağıdakı kimidir. Təmizlənmiş dəniz suyunun izotonik məhlulu silikli qırşanın normal fizioloji vəziyyətinin saxlanılmasını təmin edir, bakteriya və virusları yuyub aparır. Yerli iltihab əleyhinə təsir göstərir, yerli immunitetin yüksəlməsinə kömək edir. Kolloid gümüş güclü və geniş spektrli antibakterial vasitə kimi təsir göstərir. Gümüş iyonlarının təsiri zədələnmiş toxmaların bərpa olunmasına, həmçinin iltihabi proses nəticəsində törənən proseslərin normallaşmasına kömək edir. Patogen virusları məhv edir, soyuqlama infeksiyalarından qoruyur. Şalfey və kalendula isə irinli iltihab proseslərində dezinfeksiya edici və iltihab əleyhinə təsir göstərir. Efkalipt yağı və mentol yerli ağrıkəsici təsir göstərir. Diskomfort və quruluq hissini yüngülləşdirir. İstifadəsinə dair göstərişlər aşağıdakılardan ibarətdir. Ağız boşluğunun iltihabi proseslərinin kompleks müalicəsində əlavə vasitə kimi istifadə edilir. Ağız boşluğunun silikli qırşasının fizioloji funksiyasının mühafizəsi və bərpası məqsədilə istifadə olunur. Ağız boşluğunun infeksiyalarının, o cümlədən qripin profilaktikası məqsədilə istifadə olunur. Ağız boşluğunun quruluğu və diskomfortu hissindən əziyyət çəkən şəxslər üçün nəzərdə tutulub. Hər bir dərman preparatında olduğu kimi, Farinton gelin də əks göstərişləri mövcuddur. Video maarifləndirmək məqsədilə hazırlanmışdır. Reklam xarakteri daşımır. Videonu hazırladı Haşım Orcov. Kanala abunə olub, videoları bəyinib paylaşmaqla mənə böyük dəstək ola bilərsiniz. Əvvəlcədən təşəkkür edirəm.